Sağ olun dostlar, ben Ali ve siz Super Games kanalına baktınız. Uzun bir fasileden sonra yeniden Super Games'deyim ve Dream League 19 Azerbaycan'da ilk mən oynayacağım. Hazır görüşmek, yox, yükleyen mən deyilim. Sadece videosunu çekmeliyim, heyetim bunu gördüğünüz gibi vaxt çitirmek istemiyorum. 19'da ilk online oynayacağım, yani Azerbaycan'da bunu YouTube'a çeken ilk YouTuber mənim. Hələ karşıda FIFA gələcək, Critical Opsiyacaq, PES 2019 Mobile gələcək. Çox olara, yani həqiqətən partlanacaq bu illərim, çox video qoyacağım. Peki siz de inşallah abone olun, like'larınızı əsirgəməyin, çünkü mənim həvəsli qalın vərəqimiz gəldi. Qasım De Gea, Pique, David Luiz, Kraus, Ramos, Hakeem, Bale, Benzema, Mbappé, Salah, Ronaldo. Yəni ki, hamısı hücumçudur komandasının. Gəldim bu vəkəsi də, o yüzden bu bizi sərf eləyir və oyunu apara bilərik, səfərdə oynayırıq. Yəni qazanmaq daha çox bizdə də 50% onda da 67% bizdə Azəri gücü biz. Dream Azəri gücü təbii ki mənəm və mən gördüyünüz kimi nə aha 113 sada var. Qırmızı formada oynayam Mbappé. Yəni top məndə deyil hazırda. Top rəqibdə De Gea. Rəqibdə və burada təbii ki mənim oyunçum Acerbi var. O da niyə almışam bunlar komanda Acerbi? Acerbidir və bir də Traoré, çünki 91-94-dülər. Mən də yüksəltməyə biraz vaxtım olmur əslində. Ona görə oyunçuları almışam artıq indidən. Kraus yani müdafiəsi demək olar ki yoxdur və bu bizə sərf eləsin, amma bir tane sanki sərf eləmir ki bizə, yəni udarların hamısını yaxşı oyuncu vuracaq. İndi Mbappé, la pas, ki yəni Mbappé onu vurmamış gəlmə, Mbappé, Mbappé, və gol! Mbappé, Azər gücü 1, Dream Face FC 0 və bir gol təkrarını izləyirik. Bu da Mbappé, həqiqətən də bu oyunda mən hətta qarşıda bir challenge gələcək. Bir dostumla bu oyunu online oynayacaq, challenge. Uduzan bir oyuncu seçəcək və heç vaxt oyuncu da almayacaq. Yəni gözləmədə olun, əla videolar gələcəkdir. Salah, haydi Ramos, Aton Ramos, əla, Mbappé, Pique kimi Mbappé, Pique adam. Mbappé rəqibdə də var, amma Acerbi, əla sən Acerbi. Haydi Mbappé, getir onu, Allah bir qalacaq, amma Kraut çox hündürdü. Haydi Mbappé, onun sürəti yoxdur. Atdı pasını və Neymar, Neymar 2-0. Azəri gücü ikinci qolunu vurur. Bax, bu komandan elə bir Azəri gücü deyil və Körtüz. Kurtuva da sevinir orada, 2-0. Yəni, çıx oyundan, ay rəqib, bizi bu qədər fazla yorma. Attım onu. Mbappé ayda yaxşı bırakmışdın ama. O zaman onun sadece 100 değil ha, nəzərə alsa adi reytinglərdir. 1-2 sadəcə. Aha, Mbappé, Mbappé! Oh, Ronaldo, Ronaldo, Ronaldo! Hadi kapitanımız vur onu gol! 3-0 26-cı dəqiqə kapitan Ronaldo. Juventusda bu 91 reytingdədir. Mən bir daha gol təkrarını izləyirik. Ronaldo, o bizim kapitanımız hocam. O bizim hər şeyimizdir Ronaldo. Çılınca qətəməsəkəm olacaq. Mən uduzsam Ronaldo seçəcəm və rəqib dostum uduzsam Ronaldo seçəcəm. O yüzden çox maraqlı bir oyunu izləyəcəyik. İzləyəcək, siz onu gözləmədə qalın. Çox olacaq belə çılınca və Mbappé 4-də gedir yardıq Mbappé. Rəqib oyuncu çıxın onlar oyundan. Aa, vur onu. Yox, niyə əlim şuta dəymədi orada. Hadi Traoré sənin topundu. Əla, Mbappé, Mbappé. Ay, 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 Ramos'u kesəmədik. Salah. Ay, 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 Mbappé, Ramos, çələk xərsə də səni getdi oradan. Ya, oh, ha, Kurtuva, nə eləyirsən? Kurtuva, nə eləyirsən? Mən onu başlasam. Ayda, 3-1. Üstü niyə hesabdı, amma heçsindən top bıraqdı. Fikir verə, ola, De Bruyne, bu nədir? Ha, onu da bıraq, Kurtuva, onu da bıraq, əziyyətdən keçirdi. Sənə çox xoş deyirəm, amma belə qatıq hərəkətlər eləmək. Daha Ronaldo o kral 32 metrdə onu indirmək çox çətindir. Sala offside. Yəni burada risk eləməyin. Ona görə mən sən eləyəcəm. Bunu çəksən var. Acerbi. Atdı Bale'a. Bale. İkinci adı Salah'da salacağım oyuna. Neymar. David Luiz'a çaşdım oradan. Hələ Messi falan var. İkinci sırada onlara salacağım oyuna və Ronaldo çatar onu topa, Ronaldo, Ronaldo, Ronaldo De Gea çatdı onu topa, birinci inana bilmirəm. Bir dənə indi mən. Aydat. Kraus kim, Ronaldo, Kraus kim, Pique. Ah, bitir, bitir hocam, bitir. Ramos qəşəng. Və birinci yarı bitdi, 3-1 üstünlüyümüz var. Dəyişikliklər deyirik və tabii ki kimlərsə ola bilərəm oyuna mən. Messi girsin oyuna. Salah və bir də yardım müdafiəçi Pogba, Pogbam girsin oyuna mənim, Pogbum.
Hoglum ve ikincisi. Rəqibi də gözləyir, 3 gəldi. Və ikincisi, biz başlayırıq 3-1 ilk sədə sonra üstünlüyümüz var. Alba, Neymar. Əla gördüm oranı mən. Salah, Muhammed Salah, Muhammed Salah. Atdı Ronaldo, offside. Bizi nə o kraçın yəmədə ki, yalıqdı. Hündür boyluğuna qədər bəlkə də, amma Salah sürətin adam basıb ayaqına sürət. Modric. O, Modric, nə eləyirsə, içindən keçir adam sənədən. Ronaldo, artıq onu da bıraqsan məndən incə bək, kurdu o. Bərbat, həqiqətən. Həqiqətən, necə o girmədi qafiyyə. Bəlkə də oyunun taliyini dəyişə bilərdi. Şu anda bu nə oyundu, düzəlin. Ronaldo, yenə kral çəndirəcəyi. Aha. Qafçı, qafçı, qafçı götür onu əlində. Ay. Haydi, Curtis. Bu dəfə Messi indirə bilər onu. Messi, küçük. Hasan Mustanib, küçük genişlə səsə gəl. Açır bir dənə. Aha, qəşək, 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 at onu. Salah, neyini işə alıb bu dəqiqədən oyun. Həqiqətən oyun pozulub bu dəqiqədən. Offside, yaxşı ki, offside verir daha. Oyun pozulub, nədənsə. Kurtua. What ya, Kurtua. Haydi, Messi indir onu David Luiz'dən, amma sənin qabandır. Mbappé, Traoré, bıraxma Salah onu və çətdim orada dala oynadı, çətdim dala, çətdim dala. Alba, imkan vermə, Alba, Alba, Ronaldo, Kurtuo. Adamsan Kurtuo, Neymar, vur qabaq artıq onu. Ramo. Çox sağ ol, Kurtuo, çox sağ ol. Sənə çox ulaq elədiyimə, baxma, əqiqətən də Kurtuo bizi qurtardı. Kurt, qurtardı bizi. Aha. Salah, ya artıq, ya. Və bu dəfə qoldu artıq. İnana bilmirəm, azıq dostlar, inana bilmirəm mən bunların qasığına rəqib. Həqiqətən mən bir dənə bərbat deməliyəm, yəni ürəyim partlayar. Pogba, endirəsən bu dəfə onu Pogbom, haydi Kane. Ha, Salah, yax, vur patqatı, vur. Başqa əladım yox idi. Əlad sarı kartdı və yaxşı ki, sarı kart. PES FIFA olsaydı, qırmızı kart idi. Ən çox da əsas da FIFA, PES. Düz ora bəşə girmədi, düz ora. Dur burada. Ev tapşırıqı. O da girsəydi, Kurtuğa incimə məndən, əqəsə fikir veriyor, ona bax, hala buna bax. Girirdi, bildiyin girirdi top qapıya, Kurtuğa. Məsələn, çox qərib şeylər baş verir oyunda. Mən həqiqətən özümüz toparlamağım lazımdır, bu nədir? 3-1-ə qədər böyle rəqibdən nələr qaçır? Yox artıq, bu artıq qol ola bilər. Ya. Aç hər bir, yetişin ona biriniz, nə olar və qol, bu qoldur. Mən inanmıram həqiqətən, nəsə bu dəqiqədə çox qəribə hadisələr baş verir meydanda. Salah, açar bir, artıq dala çəkdim onu. Ramos, vur qabağa Ramos. Haydi Ronaldo, nöqtəni qoya bilərsən Ronaldo. Nöqtə sənindir Ronaldo. Son top sənin Ronaldo. Cristiano, Ronaldo. Və bu da gol. Nöqtəni belə qoyuram, 4-1. Və rəqib oyundan çıxdı. Çox sağ ol. Rəqib qələbəni bizə verdi və beləcə qələbə. Və dostlar, videodan bu qədər. Ümid edirəm ki, bəyənirsiniz, ümid etsə, bəyənir kanalına abunə olmağı və like atmağı unutmayın. Bye bye, görüşərik, sağ olun.